Salam əziz tamaşaçılar, hər birinizi salamlayırıq. Bir sualım var verilişinin bugünkü qonağı, hər kəsin tanıdığı kino rejissor, kino şunas və İncəsənət Universitetinin sevimli müəllimi Ayaz Salayevdir. Salam Ayaz müəllim. Salam. Necəsiz? Sağ olun, çox sağ olun. Çox sağ olun ki, dəvət edəmişsiniz. Siz sağ olun ki, bizim dəvətimizi qəbul edəmişsiniz, gəlmişsiniz və gənclərə dəstək olursunuz. Təbii ki, bugün Ayaz müəllimi çağırmışıqsa, kinodan bəhs edəcəyik, kino şünaslıqdan, kino rejissorluqdan bəhs edəcəyik. Kino cəmiyyətin güzgüsüdür. Hal-hazırda Azərbaycan cəmiyyəti güzgüyə baxmaq istəmir, yoxsa güzgü cəmiyyəti yaxşı göstərmir? Çox gözəl bir sualdır və mən bu sualı bu cür qoymaq, cəmiyyət güzgüyə baxmaq istəmir. Yəni, siz nəzərə alsanız, cəmiyyət tələb eləmir kinodan. Bəli. Kinonu tələb eləmir. Bəli, bir tərəfdən bu da var. Yəni, hər ikisi, sualınızın hər iki tərəfində mən bəli deyə bilərəm. Həm tamaşaçı özünə güzgüyə baxmaq istəmir, həm də kino o güzgünü təqdim eləmir. Əfsuslar olsun ki, və ümumiyyətlə, sualı siz çox gözəl qoydunuz. Çünki mən də on dəfələrlə deyirdim ki, kino hər hansı bir millətin güzgüsüdür. Və o adam ki, evdə, məsələn, güzgüsü olmayanda, o küçəyə necə çıxa bilər, yəni özünə kənardan baxmasa? Hər hansı bir millət özünə kənardan baxmalıdır. Özünü və kino onu göstərir. Əfsuslar olsun ki, əfsuslar olsun ki, nəinki bugün, ümumiyyətlə, mən elə düşünürəm ki, milli kinomuz tariximizə, xalqımıza borçludur. Həmişə, bütün o tarixi boyu, mən elə düşünürəm. Yəni, zamanında təbii ki, SSR-dən danışmaq istəmirəm. Müasir bizim kinolarımız olub. Yəni, SSR-nin daxilində olduğumuz müddətdə kinomuz daha çox inkişaf eləmişdirsə, müstəqil ölkənin müstəqil də kinosunu tanıtmaq lazımdır, kinosunu çəkmək lazımdır. Amma müstəqil dövlətin müstəqil kinosu bir o qədər də ürək açan deyil. Mən sizlə tam razıyam və bu sualı həmişə, bunu həmişə biz bu vaxtda danışırıq, müzakirə edirik, amma səbəbimi tapa bilmirəm. Əsas səbəb sənətkar, insan faktoru. Hər hazırda görürsən ki, kinonun problemlərini müzakirə edir, hamı demək, islahatlar haqqında danışır, nə haqqda danışır, avadanlar haqqında danışır, nə haqqda idarəçilər haqqında danışır. Amma əsas insan faktoru. Elə çıxır ki, bu hamısı düzəlsə, kino düzələcək. Yəni, bu hamısı var, sənətkarlar var, hazırdır və s. və s. Bu belə deyil və əsas problem insan faktoru. Hər yerdə, hər sahədə ən başlıca problem insan faktorudur. Kinomuzda da o cürdür. Rejissorlar, özü söhbət mənim aləmimdə rejissorun özünü sənətkar kimi, özünün borcu, vəzifəsi, bəlkə də peyqəmbərlik funksiyasını dərk edən rejissorların adlarıdır. Baxırsan ki, bu məqsəd nədir? Hansı məqsədlə? O insanlar nə inki kino ilə, ümumiyyətlə, incə sənətin hansı bir növləri ilə məşğul olan insan, ümumiyyətlə, mədəniyyət sahəsində çalışan insanın ən başlıca cəhdi ondan ibarət olmalıdır ki, o ruhaniyyəti maddiyyətdən üstün tutmalıdır. O olmayanda, hansısa yani film, ya maddiyyət, yəni maddi gəlir, naminə çəkilir, yaxud da hansısa öz vəziyyətini düzəltməyə yoxsa, heç vaxt bu kino milli mədəniyyətin bir hissəsi olmalıdır. Ayaz müəllim, siz qeyd elədiniz ki, bugün bizim kinomuzun inkişafında insan faktoru çatmır. Amma müəyyən dərəcədə bizim şəxsiyyətli, istedadlı, nüfuzlu aktyorlarımız da var. Rejissor heyətimiz də var, rəssamlarımız da var, bəstəkarlarımız da var. Təbii ki, əvvəlki qədər də olmasa, amma müəyyən dərəcədə işləmək istəyən və müəyyən dərəcədə bir səviyyə sahibi insanlar var. Bəs bunlar yığışıb, nəyə görə bir araya gəlib, hər hansısa bir Azərbaycan kinosunu diriltməkmi deyim, Azərbaycan film sektorunu inkişaf elətdirməkmi, yeni nəfəs verməkmi, dünyaya açılmaqmı? Niyə hamısı yan qaçır? Söhbət yox. Bu bir şey ki, Azərbaycan kinosunu, məsələn, necə deyiriz? İnkişaf elətdirmək. Ancaq sənət əsəri çəkməklə kino inkişaf ola bilər.
senetle senetle. Bəs bunlar niyə çəkilmir? Onu hər hansı bir islahat işləri ilə, hansısa bir təşkilat işləri ilə, yəni Azərbaycan kin olsun, ya bu alınmayacaq. Sənət əsəri filmlər çəkilməli, bir Azərbaycan kin olsun inkişaf edir. Sənət əsəri olan film çəkilməlidir. Bəs kimdə niyə... o istək var, gəlir çəkir. Kimdə o istək, sənət əsəri çəkmək istəyi, daxili tələbatı yoxdur, çəkmirdi. Mən haradan bilim var da o tələbat. Bunlarda deyəndə kimdəsə bu tələbat var ya, yox. Son 5 ildə 10 sənət yönümlü film var. Mən yaxşı bir, son 5 ildə çətin. Mən yəni bir diqqətə layiq filmlər var, onlar çox azdır, adını çəkmək istəmirəm. Birinin adını çəkək, o bir sincir və sərdən. Amma ümumən belə sevindirici bir şey yox. Festivallar tam degradasiya oldu, mən elə gəlir. Festival artıq ölçü deyil, bəd, sənət əsər olan film orada tapır, yolunu, mütləq tamaşaçıya yolu tapır. O. Tamaşa qalmır. Ədalət, haqq ədalət. Yerini tapır. Bəli, haqq ədalət özünü göstərir. Amma ümumən festivallar siyasətdir. Və bəzən Azərbaycandan sənət yox, başqa şeylər tələb edirlər. O da o şeylər ki, Azərbaycanın imicinə özünə çox zərərlidir və s. və s. Ona görə də bu nə festival, nə ölçü olmalıdır sənətkarın daxili aləmi, daxili istəkləri, sənətkarın həyata münasibəti və sənətkarın həyat haqqında nə demək istəməyidir. Əlbət ona görə, nə demək istəməyidir. Biz haçan zəngin və dərin daxili aləmi olan Azərbaycanın ekranda görmüşüm. Görmüşsünüz mü? Təəssüf. Nə vaxt? Təəssüf. Nə vaxt? Məsələn, dünya kin olsun. Məsələn, Bergmanın Çiyələk Talası filmi var. Qoca həkim. Və həmin gün onu mükafatlandırırlar. Onun uğurlu bir günündə o başa düşür ki, o bədbaxtdır. O keçmişinə nəzər salır, o gör ki, heç vaxt yaşamayıb. O belə bir dərin, incə və zərif hisslərlə, düşüncələrlə yaşayır ki, bu da ümumiyyətlə milləti göstərir nəticədə ki, baxın, nə dərin hisslərlə dolu bu millət yaşayır. Biz də harbada, millət də yoxdur, var, onu çağırmaq lazım, görmək lazım. Sonra insan da təbəqələr. Hani məsələn, hər gün küçələri keçirik, yolu süpürən qadınları görürük. Bəli. Bunların nəyi bizdən əskikdir? Niyə görə heç vaxt bu qadını başqa hərəman edəmir? Onun bəyəm məhəbbəti olmayıb, onun bəyəm məyus hissləri olmayıb, onun bəyəm düşüncələri yoxdur, onun bəyəm nəyi yoxdur? Hani onlar ekranda? Məsələn, hani koronavirustan şəhid olan həkimlər, hani o obrazlar ekranda? Əsl ziyalıdır ki, gəlib ölümə gedib, bu. Əsl Azərbaycan ziyalısıdır bu. Nə qədər adam, mən birini tanıyıram, bir xanım həkim vəfat edib. Allah rəhmət eləsin. Hani onlar ekranda? Niyə görə bu istək yaranmır? Neçə senari, mən vaxtıyla Azərbaycan film kinosuyan başı qarşı. Necə senari noxuyursa, orada kimsə xaricdən gəlir. Ya kimsə qız gəlir xaricdən, jurnalist gəlir, yəni nə qədər o xaric, biz xaric görmürsünüz, bəs dilində ətraf, mühitə... Yaşadığımız mühit. Yaşadığımız mühitə nəzər salmaq lazım. İnsanlara, bax, var, şələrdə gedir, hər gün onları görürsünüz, niyə görə ekranlara gətirmək o istək yoxdur. O hamısı uydurma, hamısı uydurma belə. Xalq adamı da, o sovet vaxtından o gəlir, xalq adamı da insanı ekrana gətirəndə onu bir qədər gülməli, belə egzotik, belə vəhşi, başında kepka, rus dilini danışa bilməyən və ona görə gülməli görünən, sözcədə ingilis, Amerika rus dilində pis danışadı, o gülməli görünür. Əksinə görür ki, bu nəsə belə bir şey. Amma bu belə gülməli şəkildə gör. Niyə görə gülməli şəkildə göstərmək, belə vəhşi kimi, belə... Kino borçludur, xalqımıza çox borçludur. Millətimizə, xüsusilə indi millət həqiqətən göstərdi ki, bu millət. Bir tərəfdən bu belə, digər tərəfdən hər gün olmur ki, kimsə məni tanıyırlar da mən deyir,
Hani niye göre televizyon böyle zayıftı? Niye göre kanallar böyle bayağıydı? Niye göre verilişler böyle şiddi? Ama diye de anlamdı. Ama hamı da baxıraq, onu deyən adamlar baxır. Ama her gün o söhbəti eşidirəm. Her gün gün olmur ki, bunu mən deməsin. Niyə görə ki, şiddi, bayağılıq və s. və s. Səviyyəsiz. Yəni, kommersiya filmlərini çəkən rejissorlara gedib... Aksi sürücüdən çıxmış, şan o söhbəti. Gedib deyəndə ki, rejissorlara, kommersiya filmlərini çəkənlərə, niyə görə bunu çəkirsiniz? Deyir, xalq bunu istəyir. Cəmaat bunu görmək istəyir, mən də bunu xalq çəkirəm. Xalq bunu istəmir. Xalq başqa bir şey. Xalq, zat Şuşana olur. Xalq yaradıcı, xalq bütün əhali deyil. Xalq və əhali müxtəlif şeydir. Xalq daxilində yaradıcı, qüvvəli olan bir insandır. Bu insanlardan, bunlar 5 nəfər. Aha, var xalq, var əhali. Bəli. Bu 5 nəfər olsa da xalq elə bunlar 5, bu 5. Bu 5 nəfərdən ibarət olan. Bunlara görə xalq, millət. Onlar əhalidir. Hər hansı bir adam ümumiyyətlə, maddiyyətli həyatda o xalq, o əhalidir. Ki, ancaq qazanc, yani, ancaq puldan ötürü işləyir, nəyi işləyir, ya da ümumiyyətlə düşünmür öz həyat haqqında, nəyisə yaratmaq istəmir. Bugün ümumiyyətlə bu bir problem də var, kino çərçivələrindən çıxan problemdir. Bugün əksəriyyət, insan, bütün dünyada insanların əksəriyyəti xidmət işindədir, yaradıcılıq işində deyil. Məsələn, həkim, cərrah, əməliyyat edir, yazıcıdır, əsər yaradır. Mən heç nə, heç nə yoxdur, sıfırdan yavaş görürüm, bir film ortalığa çıxır. Kimsə nəsə, məsələn, müəllim, öyrədir, bağban, ağac əkir və meyvə, çoban otarır və həmin yenə də bu bir yaradıcı bir iş. Amma bunlar indi azdır, əksəriyyət, məsələn, xidmətlə, satıcıdan, sürücüdən tutmuş da şirkətin, hansısa bir kampaniyanın, şirkətin işçisinə qədər. Bunlar heç nə yaratmır. Bunlar ancaq xidmət edir. Xidmət edir. Bu biraz var və bu adamların yer kürəsində sayı çoxalır. Və bu müəyyən bir dəyişikliklər gətirir də mədəniyyət. Bir dəfə mən qısa metrajlı ilə əksəriyyət İncəsənət Universitetinə yazıldılar. Qısa metrajlı senarilərini mən münsiflər heyətini üzvəyəm. Neçə senaridə qız varlı, oğlan kasıb, qızın atası onu Londona göndərir, oğlan özünü burada öldürür. Belə, hamısı belə bir şey, ümitsizlik, belə şey. O mahnılarda da var, bir mahnı var, ay kız keçmə bizim məhlədə. O kişi sən dur, düş, dalın, can, tanış ol, elçi göndərdin, neyini, ay kız patır var da sordu dildə, ay kız keçmə bizim məhlədə. Adam təbəqələrin nümayəndələrini ekrana gətirmək, tarixi keçmişimizi ekrana gətirmək. Amma yaz mənim, başqa problem var. İncəsənət Universitetində təhsil almayan ətrafında insanlar var ki, təbii ki, YouTube platformasında, digər sosial platformalarda çox məşhurdurlar və müəyyən dərəcədə çox yaxşı filmlər ərsəyə gətirirlər. İnşallah ki, verilişdən sonra mən həmin filmləri deyərəm sizə baxarsınız. Amma onlar o filmləri öz hesablarını çəkirlər. Necə çəkirlər? Hər hansısa bir yaxşı ssenari qoyulur ortaya və bu həm rejissorudur, həm aktyorudur, həm prodüserdir. Bütün işi özü öz üstünə götürür və gedir hər hansısa bir enerji şirkəti ilə müqavilə bağlayır və yaxud da digər sponsorlarla müqavilə bağlayır ki, onlardan büdcə alsın, həmin büdcə ilə də filmi çıxartsın ortaya, paylaşsın YouTube platformasında. Ona da kimsə baxar, kimsə baxmaz, baxıb bəyənər, baxıb bəyənməz. Elə adamlara böyük hörmətim var ki, bu məqsəd qoyub gedir, kimsə danışır, eləyir. Sual odur ki, niyə bu tipli insanlara kino studiya, film akademiyası dəstək olmur? Siz sadaladığınız idarələrə o sualı yönləyəm. Siz kino studiyanın baş redaktorusunuz. Olmuşam. Hal-hazırda deyilsiniz. Hal-hazırda yox və bir tərəfdən onu heyfiyyənirəm ki, mən fikrimi deyə bilirdim və s. Digər tərəfdən onsuz da sən heç nə düzəldə bilmirsən, sənin heç nə asılı deyil və axırda mənəvi
Ben demiyorum ama manevi mesuliyet ister istemez taşıyır insan da. Yüktür. İster istemez böyle. Ama diyor ki bez başlıyorlar hara bakıyor. Mesela. O çok adam ona göre bakımdan o mesuliyet hissini de aşamam ama bir kadar ben rahatlaştım ama yine de siz dediğiniz ben bakarım filmlere. Bazı filmleri bana tarifleyebilirler. İlhan Babu çok dertli olan bir rejissördü. Kısa metrajlı filmler çekip baktım. Adı yazdım ben size. Baktım da böyle çok da böyle. Ya o değil ha. O değil. Ama belki de var. Tabii ki öyle tamları tabu getirmeye lazım. Tabii. Ben Tarantino'nu bildiğim kadarıyla sənətkar adlandırmırsınız. Yok, ben demiyorum, ben bir ustad. Ustad adlandırırsınız, sənətkar adlandırmırsınız. Ustad ve sənətkar benim alemimde bir kadar bazen üst üste düşür, bazen üst üste düşmür. Hansı predmetlerle üst üste düşür, hansılardan düşmür? Ustad güzel bir film yaratabilir. Bütün kinonun kanunlarını bilir. Ustad'dı da bu ustad'dı. Maestro, bu bacak her şey. Ama sənətkar bir şeydi, oradan bir kanat var, senet kanatları var, o aniyet var ki o sözle onu izah edemeyi çok çetindir. Ve bazen ustad olmayan adam ona nail olur. Hatta. Evet. Misal getirelim, mesela Rus kinosunda Şukşin var idi, Vasily Şukşin, onun Kalina Krasna. Kırmızı Kalina ile tercüme olmuyor çünkü malından sonra Kalina Krasna. Operatör bakımından çok bir edep çekilen bir filmdi. Rejissur orada sıfır derecesinden ama eser gibi bu film. Mühteşem. Bugün de kalır, bugün de yaşayır vesaire. Olur öyle şeyler. Mesela, o ustad değil, o senetkar. Mesela Tarantino yahut da Coppola benim alemde. Ustaddı. Ama Fellini senetkar adlandırmak olar. Senetkar adlandırmak, senin dahil. Hatta. Sənətkar olmaz. Onun için sənətkar təhkirdir. Bəs Tarkovski? Dahidir. Dolayısıyla Fellini yok. Kinoda 50-ci illərdə, 2-ci Dünya Müharibəsindən sonra belə bir müasir kino elə bir məyyənləşdi. Elə bir ki, bir müharibə lazım idi ki, ondan sonra elə bir ki... Dilçəliş olsun. Yaponiyanın zaten bombasını attılar. 5 ildən sonra Rəsəman filmi. Orası alın. Film kurtarandan sonra tezden başlayıp bakabilir. Sütkalardan orası, Mon filmine bakmam. Mesela büyük eser, dahiyen eserdi. Ve atın bombasından 5 yıldan sonra bu çekiliyor. Millet nice dirçelip de böyle. Azmerim, öz kinomuza kayıtmak istiyordum. Ki 93-cü ildə başlanılmış və 95-ci ildə yekunlaşmış. Və filmdir və filmdir. Ondan sonra sualınız bilirəm ki, niyə görə ondan sonra fərqli bir şey? Yox, sualını verməyəcəm. Mən tamamilə başqa üsulda verəcəm. Deməli, həmin filmdə erotik səhnə var. Erotik səhnəni oynayan aktrisa gözəl Rus aktrisasıdır. Rus, milliyyətçə yarı Yahudi, yarı Tatar. Yarı Tatar, yani söhbət... Anası Tatar idi ve onun sifatında o biraz şerh sayarlığı var ki, ben aktarırdım ki, sonsa biraz böyle şerh sayarlığı. Aha, söhbət Ayaz Salayev'in Yarasa filminden gelir. 95-ci ilde ekran üzü görmüş. Filmdir, erotik sahneleri var. Ve belə deyim, niye Azerbaycanlı aktrisalar çekilmedi, Rus aktrisa çekildi? Yoxsa Azerbaycanlı aktrisalar soyunmaqdan... Böyle, iki... Adını təbii çəkməyəcəm. İki məşhur Azərbaycan aktrisaları o vaxt, o zaman cavan, çox cavan aktrisalardı, gözəl aktrisa. Mən müraciət etdim. Hər ikisindən etiraz aldım. Sonra başladım Rusiyada axtarmağa. Nəhayət tapdım. Bu da bir möcüzə idi ki, aktor albomunda, Mosfilm kinostudiyasında o şəkil təsadüfən düşüb. Ve belə bir ki, ve o aktrisaya mən istəyərdim öz münasibətimi də bildirim ki, mən bir həyatda, ümumiyyətlə, biz
kişiyi, kadını vesaire vesaire. Ben birinci defa gördüm ki insan kimese bir ilham peresi gibi yaşayacak. Her geçen de benim ilham peresi. Bugüne kadar o aktrisi Maria Ripkin'e her geçen de ben o vaktan beri hiç görmemişim. Alakanız da yoktu. İsrail'de yaşayır, ilde bir defa nasıl tebrik edeyim. Artık üstünden kadar vakit geçip ama hakikaten o ilham perisi anlayışı ben başa düştüm. Ne olan şey. O günden bugüne Azerbaycan filmlerinde o açık sahneler kadar film olup? Diyene göre Yuli Guzman'ın bir filminde ben o filmi efsuslar olsun ki onu görmediğimi görmemişim. Orada bir çılpağı kadın mesela çimir. Bizde? Çılpağı kadın belki çimir ama yani benim filmimde daha böyle. Ve ben yani normal yanaşıram. Burada ben meneviyatsızlık görmüyorum. Tabii ki normal. Sadece olarak siz onu muharebeden sonraki illere çekmişsiniz. Ama biz muharebeden sonra neçə illerde müstəqilik ama her de elə işler çekmeye tereddüt edirik. Biz ona oturup baxmağa tereddüt edirik. O eğer sənət əsərin bir hissəsi, əsər onu tələb edirsə, məsələn elə rejissorlar var ki, o əsər tələb eləmir, sadəcə görür ki, özü ilhamını itirib, görür ki, özü istedadını itirib, nəsə, mən indi konkret ad çəkəcəm, nəsə tamaşaçının diqqətini cəlb eləmək istəyir, mən Lars von Trier'i nəzərdə tuturam. Bax, o belə baba, məsələn, antifis filmi var, diabol kimi. Və... Orada o açıq saçıqlıq, məsələ açıq saçıqlıqdır. Və buna görə təbiətin özü, məsələn, erotikaya münasibəti çox belə. Yəni, ən cəlb edici, hər bir insanın həyatında ən cəlb edici mövzularından biri yox mövzudur. Birinciləri. Ayaz mənim, istəyərdim verilişimizin bu əsnasında sponsorumuzun hədiyəsini sizə təqdim edeyim. Verilişimizin növbəti sponsoru Spark Parfum şirkətidir ki, bir xeyli müddətdir Azərbaycanda fəaliyyət göstərir. Sizə burada nə tünd, nə şirin, orta bir hədiyə, orta bir ətir təqdim edirlər. Sizə çox minnətdaram. İcazənizlə sponsorun adı nədir? Spark Parfum şirkəti. Spark Parfum şirkəti. Mən icazənizi, kamera haradadır? Burada, buyurun. Buradadır. Spark Parfüm şirkətinə mən çox böyük minnətdarlığımı bildirirəm. Mən bu hədiyyə görə, o hədiyyə görə də çox sağ olun. Siz tələbələrə bu cür kömək edirsiniz. Siz böyük iş görürsünüz. Həqiqətən böyük iş görürsünüz və bu sözləri demək üçün məni heç kim öyrətməyib. Bu mənim öz təşəbbüsümdür və sizə ürəkdən mən minnətdarlığımı bildirirəm. Siz böyük bir savab iş görürsünüz. Nə vaxtsa onun o sizə qayıdacaq. Çox sağ olun. Verilişimizin baş sponsoru Yumşaq Tekstilə xüsusi təşəkkürümüzü bildiririk. Verilişimizin təşkilatı dəstəyi Full Enerjiyə xüsusi təşəkkürümüzü bildiririk. Saç düzümümə görə Eyzamoğlu Barber Shop'a şəxsən Emil Usta'ya xüsusi təşəkkürümü bildirirəm. Aşağıda gördüyünüz nömrələrə zəng vurun, Emil Usta'nın yanına gedin. Geyinmə görə isə Taşmanın mağazaları şəbəkəsinə şəxsən Anar bəyə təşəkkürümü bildirirəm. Ayaz müəllim. Bizim bir rubrikamız var ki, verilişin sonunda hər gələn qonaq keçirdiyi bu müddət ərzində, veriliş əsnasında suallarımız necə oldu, bizim verilişə olan arzuları, tənqid varsa tənqidləri 2-3 cümlə ilə ifadə edib yazsanız, çox sevinərik yəni. Çox sağ olun. Sizə. Mən istəyərdim tamaşaçılar üçün də Ayaz müəllimin fikirlərini səsləndirim. Sizə son dərəcə səviyyəli və dəqiq suallarınıza görə dərin təşəkkürümü bildirirəm. Hiss edirəm ki, kinoda gözəl gələcəyiniz var. İnşallah. Çox sağ olun Ayaz müəllim bu gözəl, dəyərli və səmimi fikirləriniz üçün. Hər zaman sizə minnətdarıq. Çox sağ olun. Gəldiniz, zəhmət çəkdiniz. Çox sağ olun. Sağ olun.